Əslində, özünü ifadə məsələsi şəxsiyyətin formalaşmasında əsas mərhələdir. Bu mərhələni keçsək, qalan hamısı çox asanlıqla yığışacaq ətrafa və bütöv bir portret yaranacaq. İnsanın portretini yaratmaq üçün onun detalları önəmli deyil. Əsas sütunun yerində olmasıdır. Bu sütunun formalaşması isə yenə təkrarlayıram, lap erkən dövrdən başlayır. Doğrudur, burada peşəkarlar söylədi ki, ailədən başlayır. Etiraz eləmirəm, amma burada məktəbin baxışının da böyük rolu var. Ona görə də bir də ailələrə, hər bir ailəyə ayrı-ayrılıq da sirayət eləmək mümkün deyil. Amma bağçadır, məktəbdir, bunlar artıq müəyyən bir standartlara, bir pedagoji qaydalara, prinsiplərə uyğun işləyir və orada bir dəyişikliklər etməyə ehtiyac var ki, biz insanların istəklərinin, arzularının, şəxsiyyətin içində boğulmasına imkan verməyək. Biz insanın azad yaşaması üçün, azad seçim etməsi üçün, azad təfəkkürü üçün ona azadlığın lap erkən dövrdə mahiyyətini anlatmalıyıq. Çərçivələr demirik olmasın, qaydalar demirik pozulsun, demirik ki, hər şey cızığından çıxsın. Azadlıq bu deyil. Azadlıq ən böyük çərçivədir və ən böyük cızıqdır. Fəqət o özü seçsin pislə yaxşını. Amma pisin də gərək dadına baxsın ki, dərk eləsin ki, bu pisdir ki, ondan imtina eləsin. Bizim əmrimizdən ondan imtina eləsin, mütləq gizlincə onun dadına baxacaq. Ona görə də biz bütün hər şeyin, necə ki, koronavirustan müdafiə üçün ən yaxşı peyvənd oldu. Azacıq koronavirusun özü bizim bədənimizə daxil oldu və orqanizmdə ona qarşı müdafiə yarandı. Eyni şey də, o pisin bir balacasını görərsə, şahid olarsa, artıq o pisin böyüyünə getməyəcək. Amma onun üçün o qaranlıq olsa, bağlı bir yer olsa, təbii ki, onu açmağa cəhd edəcək. Bütün hallarda biz şəxsiyyətin olmasını, şəxsiyyət olmaq istəyiriksə, şəxsiyyətin böyüməsinə şərait yaratmalıyıq. Öz içimizdəki şəxsiyyətdən gedir söhbət. Birinci, özümüz özümüzü tanıyaq ki, özümüzü də tanıtdıra bilək. Görüşərik.